5-6 kəlmə dua. Tanrım, qoy saf saxlasın, sən verən öyüd bizi. Sana üz çevirən gün üstümüzə nur silə. Səndən üz döndərən gün daş elə, keyit bizi. İnsanı öz yanında hər varlıqdan baş elə. Qızını doğma bacı, oğlunu qardaş elə. İnsanlığı unutsaq, bağrımızı daş elə. Qışın qarına döndər. Buz kimi soyut bizi. Köksüzlər öz ömrünü bəxtəfər saya bilməz. Dağdan dayağı yoxsa, sellər çağlaya bilməz. Qanımızda yoxdursa, haqqa bağlaya bilməz. Nə peyğəmbər, nə imam, nə qərib seyit bizi. Şah sevgilər yanında, şah sevgilər yanında qaya kimi çapılaq. Harda yıxılan olsa, sağ yanında tapılaq. Xəmir kimi yoğurlaq, kündə olaq, yapılaq. Dəyirmanı işə sal, dən kimi üyüt bizi. Gözlərimiz göydədir, əllərimiz haqdadır. Tanrını duymayan kəs qara daşdır, taxtadır. Demə ki, mən Allaham, bəndə çox uzaqdadır. Nə göylərdən arala, nə yerdən soyut bizi. Dünyada yaxşı nə var, artsın, birə min olsun. Verdiyin hər nemətə min dəfə amin olsun. İlahi xırdalama, həməşə böyüt bizi. İlahi xırdalama, həməşə böyüt bizi. Millətimin hər bir övladına həməşə böyüklük arzulayır. İlahi amin deyirik.